Salam, hörmətli və əziz izləyicilər. Sizlərə müəllifə olduğum Down sindromu və NIL kitabı haqqında məlumat vermək istərdim. Qeyd edim ki, kitab 2013-cü ildə ilk dəfə nəşr edilmişdir. Çoxsaylı istəkləri nəzərə alaraq, bu kitab bu il, 2022-ci ildə təkrarən nəşr edildi. Kitabımızda tək Down sindromlu şəxslərin nitqi ilə bağlı məlumatlar yer almayıb. Həmçinin Down sindromlu uşaqların fiziyoloji, psixoloji xüsusiyyətlərinə təsir edən amillər və inkişaf etdirmə metodikaları da yer alıb. Nəinki Azərbaycanda, həmçinin xarici ölkələrdə də Down sindromlu şəxslərlə bağlı bütün məlumatlar bu kitabda qeyd edilib. Xüsusilə də vurgulamaq istərdim ki, Down sindromu və NIT kitabının redaktoru Südabə xanımdır. Buradan öz təşəkkürümü ona bildirmək istərdim. Kitabı ancaq və ancaq NIT İnkişaf Mərkəzindən əldə edə bilərsiniz. Diqqətiniz üçün təşəkkürlər.